Həftənin finalındayıq və bizim iştirakçılarımız gəliblər ki, bax bu Volkswagen iZ4 elektromobilinə sahib olsunlar. Hər vaxtınız xeyir olsun əziz dostlar. Kontaktın keçirdiyi Şiş Quşa kampaniyasının sonuncu həftə finalında hər birinizi xoş gördük. Və bizim iştirakçılarımız gəlib ki, bax bu, Volkswagen iZ4 elektromobilinə sahib olsunlar. Gəlin onlardan daha da yaxından tanış olaq. Əliyev Anar. Mən Əliyev Anar Şəmkir rayonundan gəlmişəm bu maşını aparmağa. Quliyeva Rahilə. Mən Quliyeva Rahilə. Allahın köməkliyi ilə gəlmişəm maşını udmağa. Məcidova Tamilə. Mən Məcidov Tamilə gəlmişəm bu maşını aparmağa. Daşdəmirov Tural. Mən Tural Daşdəmirov. Allah qismət etsə gəlmişəm maşını aparmağa. Həsənov Sübhan. Biz Həsənovlar ailəsi. İnşallah. Bu maşın bizimdir. Atakişiyev Fətəli. Mən Fətəli Atakişiyev. İnşallah Allahın köməyi ilə bu maşını udmağa gəlmişəm. Və İsmailov Abbas Əli. Mən Abbas Əli İsmailov. Bugün bura atamla bərabər bu gözəl avtomobili qazanmağa gəlmişim. Sizi intizarda çox saxlamayın. Maşının açarı mənim əlimdədir və mən hal-hazırda Əli İvanarı dəvət edirəm bizim yanımıza. Xoş gördük Anar bəy, necəsiz? Çox sağ olun. Nəyə məşğulsuz? Evdar qadınım. Evdar xanımsız. Abbas Əli bəy, nəyə məşğulsuz? Tələbəm. Harada oxuyursunuz? Pedagoji. Pedagoji, nə üzrə müəllim olacaqsınız? Tarix coğrafiya müəllim. Raylə xanım, nə əldə etmişdiniz? Toz soran maşın, ət çəkən maşın, bir də ütü. Kompüter almışdım. Kosmetik məhsullar idi. Çox keyfiyyətli çıxdı. Çox sağ olun. Bəlkə sizin içinizə də smart saat təqdim edim. Smart saatla sizi yola salım. Siz gedin, amma maşın qalsın burada. Ha? Yox, mən inanıram ki, mən maşını udacam. Bəlkə qabiyyan verək sizə. Özə evdar xanımsız, işiniz çoxdur. Artıq qablarınızı da sizin köməkçi bir dostunuz kömək edəcək, hə? Xeyr, oynayacaq. Yaxşı, deyirsiniz, oynayacaqsınız. Mən əminəm ki, mən sizə təklif etdiyim hədiyədən siz rəqs edəcəksiniz, oynayacaqsınız. Soba. Ümumiyyətlə, sobada yeməklər pişirməyi sevirsiniz? Yox. Deyirsiniz ki, atanızı, ananızı və bütün ailənizi bu maşınla gəzdirmək istəyirsiniz, düzdürmü? Yepyeni bir telefon, yanında da qulaqlıq. Hə? Avtomobil. Bəlkə oğlunuz gələndə nağd bir hədiyə verək, o gələndə onu bax görsün, sevilsin, hə? Çox sağ olun, hər şey var. Bəlkə ailə üzlərinizə bir hədiyə təqdim edək. Ailədə olan bir xanımı da sevindirək də. Bir dənə yeni qaz plitəsi. Maşın üçün gəlmişik. Smart saat yoxsa maşın? Maşın. Maşın. Maşın deyirsinizsə, dəvət edim də sizi onda mərkəzə. Yaxşı, dəvət edirəm sizi yanımıza. Siz yaxşı nərdə oynayırsınız? Şəş qoşa tez-tez düşür. Bəli. İndi baxaq görək, burada düşəcək ya yox? Atan atış edə biləcək ya yox? Eləyə biləcəkdir bəlkə. Anar bəy, həyəcanınız var. Özə Şəmkirdən gəlmiş sizi. Bəlkə ata bilmədiniz. Bax, deyərdiniz ki, ayda bu boyda yolu gəlirdim. Heç nə olmaz, hə? Sübhan, hamı qışqırır, hamı qışqırır. Həyəcanlı dəqiqələrdir, aha! 3, 2, 1 6 O bizi yaman fırlandı, ha? 1 və 4 4 və 1 2 və 1 6 və 5 Ay, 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 ay 5 və 2 6 Və 1 Ay, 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 ay 7 Eyb yoxdur, təbrik edirik sizi. Çox sağ olun. Tamilə xanım, baxmayaraq ki, maşına sahib ola bilmədiniz, amma biz sizi də əliboş yola sala bilmərik. Məhsulun 100% dəyərini geri aldınız.
Bu münasibətlə sizi təbrik edirik. Eyni zamanda bizim dəyərli tərəfdaşımız olan Olivia'dan bu bağlama siz indin. Olivia mağaza var şəbəkəsində. Siz özünüz və kiçikdən böyüyə bütün ailə üzvləriniz üçün gözəllik, baxım, şəxsi qulluq məhsullarının geniş çeşidini ala bilərsiniz. Özü də ən münasib qiymətlərlə. Şəbəkə hər kəsə əl çatan olmaq üçün mağaza sayını sürətlə artırır. Ünvanlar haqqında məlumatı olivia.az saytından əldə edə bilərsiniz. Yolunuzu Olivia'dan salın. 6 nəfərin 6-sı da istifadə edə bilər. Çox əla bir məhsullardır. Və kontaktdan, bax bu bağlama da sənindir. Gəl. Sən isə bilirsən nədir? Sən isə hamıya bərk ucadan de ki... Kontakt sevindirir. Kontakt sevindirir. Kontakt hər zaman sevindirir. Kontakt sevindirir. Kontakt sevindirir. Təşəkkürlər. Kontakt sevindirir. Bax belə dostlar, kontakta keçirilən Şiş Qoşa kampaniyası artıq yavaş-yavaş yekunlaşır. Amma düşünməyin ki, bu sondur. Kontakta sizi hələ o qədər möhtəşəm kampaniyalar gözləyir ki, gəl görəsən. Əsas olur ki, kontakta gələsən. Çünki kontakt sevindirir.